Diqqətən hamı baxır ekrana. Tamaşaçılar ola bilər çox əsəbləşir. Mən bu üçün dedim ki, ürəkləri zəif olanlar ekranlarda uzaq dursunlar. Əslində heç mən özüm də bəlkə də bugün bu verişi aparmamalıydım. Çünki mənim də həqiqətən ürəyim zəifdir. Mənim də çox pis təsir elədi. Amma günahı bizdə görən tamaşaçılara, biraz da günahı özlərində axtarsınlar. Kəşke səs verməsəydilər. Çünki bu bir realite şoudur. Və nə baş verirsə, tamaşaçıların istəyi ilə baş verir. Malak müəllim. Əvvəlcə sizə dərin təşəkkürüm bildirəm ki, mənim maşınım bugünə qoyduğunuz. Ona görə minnətdarım bildirəm. Çox sağ olun ki, özünüzü sındırmadınız. İkincisi, deyəsən çox xoşunuza gəldi. İstəyirsiniz bir də baxmağa onu. Yox, baxarıq. İkincisi də ki, yəni kişinin maşını iş gələr. Mən onu yazılanda düşünmüşdüm ki, yəni ola bilər belə. Bəli. 99% də bilirdim ki, belə olacaq. 1% ola bilər. Mən belə başa düşünürəm ki, bugün həm qırğı işə düşdü, həm də manav işə düşdü. Bir də baxırıq, amma...